Salam dəyərli izləyicilərimiz, bu günləri Binə qəsəbəsində Safxoz ərazisində Binə çörək zavodu tərəfdə sizlərə qazı, işığı olan 2 sotun içərisində 2 otaqlı bir evin təqdimatına gəlmişik. Evimiz asfalt küçəyə gördüyünüz kimi 20-30 metr məsafədə yerləşir. Yəni marşrut işləyir o yolda. Belə bir geniş həyət yanı sahəsi var. Burada yerləşir evimizin sanitar qovşağı, çöl üçün nəzərdə tutulmuş sanitar qovşağı. Burada 3 otaqlı evin çertöjudur, 2 otağı hazırdır. Yəni kim istəsə buranı söküb 3 otaqlı bir evdə tikə bilər. Yəni istəyən büdcəsinə uyğun təmir edib yaşaya bilər. Evimiz 5 daş kürsülüdür. Koridor sistemidir. Daxil olarkən burada evin belə bir koridorudur. Burada yerləşir evin bir otağı. Yəni digər otağı da yəni belə bir görünüşdədir. Yəni bağlı olduğundan çəkə bilmirik. Dəyərli izləyicilər, qaz, işıq var sayğaclarla birlikdə. Qiymət 27.500. Real müştəriyə endirim olacaq.